Salam, xəbərlərin axşam buraxılışına baxırsınız. Əvvəlcə anonslarla tanış olaq. Amerika senatoru Mehman Hüseynovu dərhal azad etməyə çağırdı. Mehman Hüseynovun atası da aclıq aksiyasına başlayacaq. Milan prokurorluğu Luca Valonte ilə Azərbaycanın maliyyə əlaqələrini araşdırmağa başladı. Müxalifət yenidən bir araya gəldi. İndi isə daha ətraflı. Mehman Hüseynova yeni cinayət işinin açılması, onun aclıq aksiyası keçirilməsi və səhhətindəki ciddi problemlər Azərbaycanın hüdudlarından kənarda da, Amerika və Avropada da ciddi narazılıqlara və narahatlığa səbəb olub. Amerika senatoru Azərbaycan hökumətini Mehman Hüseynovu dərhal azad etməyə, bu işə prioritet qaydada yenidən baxmağa çağırıb. Amerika senatoru Marco Rubio rəsmi Bakını bloger Mehman Hüseynovu dərhal azad etməyə çağırıb. O, Azərbaycanlı blogerin saxta ittihamla həbsdə saxlandığını, hazırda Mehmanın başladığı aclıq aksiyasına görə kritik vəziyyətdə olduğunu deyib. Avropa Şurası Parlament Assambleyasının Azərbaycan üzrə həm məruzəçiləri Stephen Shenock və Roger Gale yaydıqları bəyanatda blogerə qarşı irəli sürülən ittihamı siyasi motivli hesab ediblər. Təxmin etməyə ciddi əsaslar var ki, yeni ittiham açıq şəkildə siyasi motivlidir və açıq şəkildə bizim siyasi məhbus hesab etdiyimiz tanınmış insan haqları fəalının susturulmasını davam etdirmək üçün hazırlanıb. Azərbaycan hakimiyyəti bu işə prioritet qaydada yenidən baxmalıdır. 2 il azadlıqdan məhrum edilən və haqqında yeni cinayət işi açılan bloger Mehman Hüseynov 10 gündür ki, aclıq aksiyası keçirir. Mehman Hüseynov Cinayət Məcəlləsinin 317.2-ci maddəsi ilə ittiham olunur. Ona dəstək olaraq Müsavat Partiyasının üzvü Tofiq Yaqublu və AXCP üzvü Tofiq Məmmədov aclıq aksiyası keçirirlər. Mehmanın aclıq aksiyasına başlamasından sonra bir çox fəallar ona dəstək olaraq aksiyaya qoşulub. Hətta Mehmanın yaşlı atası Rafiq Hüseynov da oğlu ilə görüşdürülməyəcəyi təqdirdə aclıq aksiyasına başlayacağını bildirib. Dekabrın 26-sından həbsxanada aclıq aksiyasına başlayan bloger Mehman Hüseynovun atası Rafiq Hüseynov da aclıq aksiyasına qoşulmaq fikrindədir. İndi xəstəyəm, 41 dərəcə istiliyim var. Buna baxmayaraq, yanvarın 6-sında Mehmanla görüşmək üçün yenə bir saylı Bakı İstintaq Təcrizxanasına gedəcəm. Oğlumun sağlamlıq durumunun ağır olması məni çox ağrıdır. Sabah oğlumla görüşə buraxmasalar, etiraz olaraq mən də aclığa başlayacam deyə blogerin atası Rafiq Hüseynov bildirib. Hüseynovun aksiyasına ictimai siyasi fəal Tofiq Məmmədov, keçmiş siyasi məhbus Tofiq Yaqublu və hüquq müdafiəçisi Elşən Həsənov da qoşulub. Penitensiar xidmət Mehman Hüseynovun aclıq etdiyini təkzib edir, qida və su qəbul etdiyini, səhhətinin normal olduğunu deyirlər. Beynəlxalq təşkilatlar Azərbaycanda 10 jurnalist və blogerin həbsdə olduğunu bəyan edir. Amnesty International ölkədə ondan çox insanı vicdan məhbusu elan edib. Azərbaycan Beynəlxalq Bankının həbsdə olan keçmiş rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamira Hacıyevanın özəl təyyarəsini necə əldə etməsi barədə sənədlər yayımlanıb. Sənədləri azərbaycanlı bloger Cavanşir Həsənli açıqlayıb. Bu sənədlərə əsasən Beynəlxalq Bankın keçmiş rəhbəri özəl təyyarəni 2011-ci ildə sifariş edib və artıq 2013-cü ildə ona görə 42,5 milyon dollar ödəyib. Azərbaycan Beynəlxalq Bankının həbsdə olan keçmiş rəhbəri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın özəl təyyarəsini necə əldə etməsi barədə sənədlər yayımlanıb. Sənədləri azərbaycanlı bloger Cavanşir Həsənli açıqlayıb. Bu sənədlərə əsasən Azərbaycan Beynəlxalq Bankının keçmiş rəhbəri özəl təyyarəni Gulfstream Aerospace Korporasiyasına 2011-ci ildə sifariş edib və artıq 2013-cü ildə ona görə 42,5 milyon dollar ödəyib. Müqavilədə o da göstərilir ki, alıcı hər hansı bir səbəbdən təyyarəni almaqdan imtina edərsə, 7 milyon dollar məbləğində cərimə ödəməlidir. Hazırda qiyməti 65 milyon dollar olan bu təyyarə 2003-cü ildən istehsal olunur. Onun əlavə yanacaq doldurmadan havada qalma müddəti 13-14 saatdır və bu misal üçün Moskvadan Los Angeles-a birbaşa uçmaq imkanı verir. Blogerin dərc etdiyi sənədlərdə təyyarəyə görə ödənişin hansı şirkət vasitəsilə edildiyi məlum olmur. Qeyd olunur ki, həmin şirkət Cahangir Hacıyevin yaxın ətrafından olan insanın adına rəsmiləşdirilib. Maraqlıdır ki, Cahangir Hacıyevin adı həmin şirkətin həm təsisçilərinin siyasından həbs edildikdən 5 ay sonra çıxarılıb.
Cavanşir Həsənli qeyd edib ki, hazırda həmin şirkəti Londonda yaşayan azərbaycanlı idarə edir. Bu şəxs haqqında məlumdur ki, o Qərb Universitetinin məzunudur və Cahangir Hacivin Avropadakı çoxsaylı şirkətlərini idarə edir. Dağlıq Qarabağda xarici rejissorlar icazəsiz Cənnətə Get adlı film çəkiblər. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev işğal olunmuş ərazimizdə çəkilən filmin prodüserlərinə etiraz məktubu ünvanlayıb. Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev işğal olunmuş ərazilərimizdə çəkilən Get to Highway adlı filmin prodüserinə etiraz məktubu ünvanlayıb. Tural Gəncəliyev məktubunda filmin Dağlıq Qarabağda çəkilməsinə kəskin etirazını ifadə edib və həmçinin Xocalı hadisələri barədə də söz açıb. Dinc sakinlərin orada necə çıxarıldıqlarının təfərrüatını anladıb. Sonda Tural Gəncəliyev filmin prodüserlərini sülhə, ədalətə, inkişafı dəstəkləməyə və Azərbaycan Dağlıq Qarabağ bölgəsinin erməni və azərbaycanlı icmalarının əməkdaşlığı istiqamətində fəaliyyət aparmağa dəvət edib. Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırza həbsxanada təzyiqlər artıq. Bu barədə ailə üzvləri məlumat yayıb. Onların dediyinə görə müxtəlif üsullarla onu təxribata çəkirlər. Müsəlman Birliyi Hərəkatının sədri Talib Bağırzadə yanvarın 4-də ailə üzvləri ilə telefonla danışıb. O, həbsxanada ona qarşı təzyiqlər olduğunu xəbər verib. Bu barədə ilahiyyatçının ailəsindən bildirilib. Stat. Əslində, telefon günü dünən idi, zəng etməmişdi, nigaran idik, bugün zəng etdi. Məlum oldu ki, onu yenə rahat buraxmırlar, müxtəlif üsullarla onu təxribata çəkirlər, yatmağa imkan vermirlər, gecə yarısı gəlib oyadırlar, yanında Mehman Hüseynov haqqında təhqiramiz ifadələr işlədirlər ki, cavab versin və onu cəzalandırsınlar. Statın sonu. Ailə üzvlərinin sözlərinə görə Talib Bağırzadənin ayağında xəsarət izi var, lakin bu xəsarətin onu həbsxana əməkdaşları tərəfindən yetirildiyini və ya ehtiyatsızlıqdan yarandığını dəqiqləşdirə bilməyiblər. Penitensiar xidmətin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbəri Mehman Sadıqov deyilənləri təqzib edib bildirib ki, ona qarşı təxribat törədilməsi, xəsarət alması haqqında məlumatlar əsassızdır. Talib Bağırzadə 2015-ci il noyabrın 26-sında Nardaranda 6 nəfərin ölümü ilə nəticələnmiş polis əməliyyatı nəticəsində həbs olunub. Bugün Azərbaycan Demokrat Partiyasının qərargahında müxalifətin zirvə toplantısının növbəti iclası keçirildi. Bugün Azərbaycan Demokratik Partiyasının qərargahında müxalifətin zirvə toplantısının növbəti tədbiri keçirilib. Tədbiri giriş nitqi ilə açan sabiq Daxili İşlər Naziri İskəndər Həmidov iştirakçılara tədbir haqqında ümumi məlumat verib. Müxtəlif siyasi partiya rəhbərləri siyasi xadimlər çıxış edərək öz təklif və fikirlərini səsləndiriblər. Qızğın müzakirələr zamanı fikir ayrılıqları və ara sıra mübahisələr də olub. Bizim işçi bu. Çıxdığımız yerə baxın, biz haradan gəlmişik bura. Bizə o səlahiyyəti heç kim vermiyib, dostlar. Əlbəttə, siz niyə gəlirsiniz? Öz adınızdan danışın. Yox. Hədə ki, meydan verir eləsə, hədə ki, meydan verir eləsə. Kim verir o? Mənə səlahiyyət İskəndər Həmidov. Ha, bax, o başqa olsun. O başqa olsun. O başqa olsun. O başqa olsun. Bu arasında, dəyərli masa iştirakçılarına işçi qrup səlahiyyəti verilib. Dinləyin bir dəqiqə, fəna bəy, özür istəyir. Bizə işçi qrupu səlahiyyəti verilib ki, biz orada o gün daxil olunan sənədləri işləyək və məqsədə müvafiqliyin nədirsə, onu təzədən onlara qaytarır. Biz siyasi təşkilatlar olaraq həm də qərarə olmalıq. İşçi qrupa bizim İqbal bəylə yanaşmamız fərqlidir. Mən izah bildirəyim ki, daha doğrusu, orada işçi qrupa səlahiyyət verilir. O layihələr verdi, bunun üzrünə işləsi qərar verilir. İqbal bəylə deyir ki, işçi qrupa o səlahiyyət verilməli, başqa səlahiyyət verilir. Yəni, uğurla işləsi növbəti dəyəli masaya çıxarır. Biz bugün siz Azərbaycan xalq olsun, istəyirsən müxalifət cəmiyyəsi olsun, istəyirsən xarici qonan olsun, istəyirsən daxil olan olsun, qərarlı bir mövqe görürüz. Mən də deyirəm ki, təsdiq eləmək üçün 3 nəfərə təsdiq edə bilər, 30 nəfərə təsdiq edə bilər, 35 nəfərdən 305 nəfər. Siz nə prosesiniz adırsınız? Eminlə, təsdiq elan edir. Bu, hakimiyyətin çörəyə yap sürtmək bir prosesi uzanır. Mən çox rahat surətli mən çıxışım davam edəcəm. Mən sizə hürmət yanaşıram. Deyirsiniz ki, separat danışmasın. Mənim dostum Tənaq bəyən o separat dediyin də mənim gəlkəliyindən nasıl separat? Burdan burada oturup yığılır, müzakirə edirik. Bu da iştirak edir. Və hətta Azərbaycanda bütün siyasi partiyaların sədrlərinin iştirak edəcək, yığıncaqdan legitimlik alan, mandat alan proses hərəkətə çevrilməyəcək. Mənim inanım budur. Dəyin ki, bu. Kim böyle? Burada iştirak bu, məhdud sayılır. Siyasi partiyaların
legitimliyin alan, yani oradan, mənbəyi oradan götürən, mandatın oradan alan, ictimai legitimliyin və siyasi legitimliyin oradan demək, əsas kimi qəbul edən bir hərəkat Fənan Hüseynin fikrinə görə, rəyinə görə xalq hərəkatına çevrilə bilməz. Müxtəlif fikir ayrılıqlarının olmasına baxmayaraq tədbir iştirakçıları bunu təbii qarşıladılar və müxtəlif fikirli insanların bir araya toplaşaraq ümumxalq hərəkatının yaranmasında öz töhfələrini verəcəklərinə inandıqlarını bildirdilər. Sonda təşkilatın planları, növbəti keçirəcəyi tədbirlər müzakirə edildi və Professor Hacı Baba Əzimov bəyanat səsləndirdi. Tədbir iştirakçıları yekdilliklə xalq hərəkatının yaradılması təklifini irəli sürdülər. Növbəti toplantının yanvarın 12-sində Ümid Partiyası qərargahında olacağı, yanvarın 26-sında isə təsis konferansının keçiriləcəyi qərar alındı. Milan prokurorluğu Luka Valonti ilə Azərbaycanın maliyyə əlaqələrini araşdırır. Valonti offshore şirkətlər və bank hesabları vasitəsilə mənşəyi Azərbaycan olan iri məbləqləri almaqda ittiham olunur. Milan prokurorluğu Luka Valonti ilə Azərbaycanın maliyyə əlaqələrini araşdırır. Prokurorluq 4 Britaniya qeydiyyatlı şirkətə aid hesabların arxasında duran şəxsləri axtarır. Milan prokurorluğu Danimarka hakimiyyət orqanlarından mənşəyi Azərbaycan olan vəsaitlərə aid məlumatlar istəyib. İtaliyada çıxan Il Sol 24.org qəzeti belə yazır. Məlumatda o da bildirilir ki, Milan şəhərinin prokurorluğu Danimarkanın Dank Bankının araşdırmasına başlayıb. Beləliklə, İtaliya Avropanın ən iri maliyyə təsisatlarından olan bu bankın fəaliyyətinin araşdırıldığı ölkələrin sırasına qoşulub. Danki Bankın dünya mediasında tarixin ən böyük çirkli pul yuması qalmaqalı adlandırılan bəzi fəaliyyətləri indiyədək Danimarkada, Estoniyada, Birləşmiş Krallıqda və ABŞ-da tədqiq olunur. Qəzet yazır ki, Milan prokurorunun müavinləri Adriano Scudieri və Elio Romadini Danki Bankın təllim filialında açılmış 4 Britaniya qeydiyyatlı şirkətə aid hesabların arxasında duran şəxslərin aşkara çıxarılmasına çalışırlar. Məqalədə deyilir ki, bu tədqiqat İtaliya siyasiyyətçisi Luka Valontiya qarşı ittihamla nəticələnmiş başqa bir istintaqla paralel aparılır. Valonti offshore şirkətlər və bank hesabları vasitəsilə mənşəyə Azərbaycan olan iri məbləğləri almaqda ittiham olunur. Valontiya qarşı çirkli pulların yuyulması ittihamı üzrə işə xitam verilib, lakin prokurorlar bu məhkəmə qərarının apellyasiya şikayəti veriblər. İtaliya siyasiyyətçisinin Avropa Şurası Parlament Assambleyasının üzvü olduğu vaxtlarda Danki Bank vasitəsilə pullar aldığı iddia edilir. O da iddia olunur ki, Valonti bu pulların müqabilində Avropa Şurasında Azərbaycana dəstək təşkil etməli idi. Hazırda Milan prokurorlarının araşdırdıqları şikayətlərin bir neçə bank və şirkətlərin mürəkkəb şəbəkəsi vasitəsilə 3 milyard dollar qəbul etdiyi iddia olunur. Bu bankların arasında Latviyanın ABLV bankının da adı olduğu bildirilir. ABLV bankının habelə 14 Black şirkətinə pul transferi edilməsində iştirakı iddia olunur. 17 Black şirkətinin Maltanın turizm naziri Konrad Mizev və baş nazir administrasiyasının rəhbərinə ay-bay haqq ödəməsi üçün açılmış 2 şirkətdən biri olduğu iddia edilir. Qəzet hüquqi sənədlərə əsasən yazır ki, Milan prokurorlarının tədqiqatı altında olan 5 şirkət Azərbaycan, Estoniya, Latviya, Hollandiya və Lüksemburqdakı banklar vasitəsilə 24 şirkətdən 3 milyard dollar pul qəbul ediblər. Söhbət Luka Valonti, habelə Avropa Şurasının bir sıra başqa üzvlərinin Azərbaycanla iddia edilən maliyyə əlaqələrinin Milan prokurorluğu tərəfindən araşdırmasından gedir. Azərbaycan tərəf indiyədək ölkədən böyük məbləğdə vəsaitin çıxarılaraq xaricdə lobbiçiliyə xərclənməsi iddialarını təqzib edib, deyilənləri ölkəni istəməyən xarici qara qüvvələrin şantaj kampaniyası adlandırıb. Fransada yenidən sarı jiletlərin aksiyası başlayıb. Hakimiyyətlə yanvarın 5-də paytaxtda 2 etiraz aksiyasının keçirilməsi razılaşdırılıb. Fransanın paytaxtı Paris şəhərində onlarla sarı jiletli insan razılaşdırılmış etiraz aksiyasında iştirak etmək üçün Yelisey çölü prospektində toplaşıb. Hakimiyyətlə yanvarın 5-də paytaxtda 2 etiraz aksiyasının keçirilməsi razılaşdırılıb. Onlardan biri Fransa parlamentinin binasının qarşısında, o biri isə Yelisey çölündə başa çatacaq. Aksiya yerli vaxtla saat 17:00-dək, Bakı vaxtı ilə saat 20-yədək davam edəcək. Hazırda ölkənin Marsel, Ruanə və bir sıra şəhərlərində mitinglər
mitinqlər keçirilir. Qeyd edək ki, noyabrın 17-sində Fransada avtomobil yanacaqlarının qiymətinin bahalaşmasına qarşı sarı jiletlərin aksiyası başlayıb. Bugünlük və bu saatlıq bizdən bu qədər. Sabah görüşmək ümidilə. Sağ olun.